üstünde yanır. Hazırda Anamanın əməkdaşları minanın zərərsizləşdirilməsi prosesini həyata keçirirlər və xarici kütləvi informasiya vasitələri də bu prosesin canlı şahidi olurlar və bununla yanaşı prosesi lent alırlar. Bu görüntülər Qarabağa səfərlərin birində qeydə alınıb. İşğaldan azad olunan ərazilərə səfərlər zamanı bizə ilk xəbərdarlıq minalarla bağlı olur. Nəzərdə tutulan marşrutdan bir addım kənara çıxmaq həyatınız bahasına başa gələ bilər. Torpağın altında olan bu təhlükə isə demək olar ki, bütün Qarabağı epidemiya kimi bürüyüb. Düşünürəm ki, böyük qayıdış üçün ən mühüm məsələ bugün ərazilərin minadan təmizlənməsidir. Çünki son statistikaya görə, müharibə olmayan dövrdə təxminən 180-dən yaxın Azərbaycan vətəndaşı həmin minalarda partlayıb ya həlak olub və yaxud müəyyən yaralar alıb. Bunun qarşısını almaq üçün bir mənalı şəkildə o sahələrin, ərazilərin xəritələri verilməlidir. Beynəlxalq konvensiyaya görə piyada əleyhinə minalardan istifadə qadağandır. BMT-yə üzv olan ölkələr bu qaydalara qeyd şərtsiz əməl etməlidir. Amma bəşəri cinayətlərə doymayan Ermənistan bu qaydaları da heçə sayır. Mina xəritələrini bütün beynəlxalq konvensiyalara zidd olaraq verməməsinə qarşı biz beynəlxalq ictimaiyyətin də analoji bir münasibətini ortaya qoyulduğunu görmürük. Əslində, təkcə minalara görə Ermənistanın daşıdığı cinayət məsuliyyəti, müharibə cinayəti məsuliyyəti, eyni zamanda beynəlxalq hüququn, humanitar hüququn normalarının çoxu şəkildə pozulması Ermənistan rəhbərliyi üçün, hərbi rəhbərliyi üçün cinayət təqibi faktoru yaradır. Ermənistan Azərbaycana qarşı terror siyasəti aparmaqla bilavasitə ölkəmizin ərazi bütövlüyünə yönələn addımlar atmağa çalışır. Bununla yanaşı minalar azərbaycanlıların doğma yurd yuvalarına qayıtmasına da mani olur. Bir sözlə, döyüş meydanında məğlub olan Ermənistanın Azərbaycan və azərbaycanlılara qarşı indi də terroru davam edir. Görəcəyimiz işlərdən biri təbii ki, mina sahələrinin qurbanı olmamağım üçün mülki əhalidə kifayət qədər maarifləndirmə işi aparmalıyıq. Niyə? Çünki o bölgələrdə xüsusən də onların məsuliyyət çərçivəsində olmayan rayonlarda xüsusən də hərbiçilərimiz və güc strukturları icazəsi olan inşaat şirkətləri xaric əhalimiz o bölgələrə icazəsiz daxil olmasınlar o baxımdan ki, bu onların daha çox öz sağlamlığına təhlükə yaradır. Beynəlxalq təşkilatlar, ayrı-ayrı ölkələrin parlamentləri, insan haqlarının müdafiəsi ilə məşğul olan qurumlar Azərbaycana qarşı qəddar mina terroruna biganə qalmamalıdır. Məhz beynəlxalq hüququn susmasının nəticəsidir ki, təkcə ötən həftə Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 25 piyada, 112 tank əleyhinə mina və 88 partlamamış hərbi sursat aşkarlanıb. Unutmayaq ki, partlamamış hər mina özü ilə onlarla can apara bilər. Leyla Abbasova, Elçin Quliyev, xəbərlər.